Akşamınız xeyir olsun bir daha. Hörmətli həmkarlar, deməli biz sizinlə Güvən nəşriyyatından genetika bölümünə toxunuruq. Demək, birinci sual. İki diheterozqot fərdin çarpazlaşmasında maksimum neçə fenotipik qrup alınar? Deməli. Səhifəni deyil de zəhmət olmasın. Səhifə 80. Güvən nəşriyyatı kimdə yoxdursa, kimdə varsa, genet qan şəklin zəhmət olmasa qrupa yönləndirəyin. Ben burada 4 fenotipik grup alınır dediniz değil mi? Niyə görə 4? Çünkü ikisi de diheterozigotdur. Bəli. Deməli iki sarı hamar, sarı qırışıq, yaşıl hamar, yaşıl qırışıq. Yox, müəllimə. Deməli burada genlər deyir, ilişikdir. Crossing over də yoxdur. Aha. Ancaq əvvəlini işləyəm. Cəmi 2 fenotipik qrup alınacaq. Bəli. Bəli. Sonrasını işlədim, ona görə üzr istəyirəm. Aydındır, buyurun. Deməli, ikinci sual. Deyir, əgər noxud bitkisində toxumun rənginə görə irsiyyətin aralıq xarakteri müşahidə olunarsa. Əgər noxud bitkisində toxumun rənginə görə irsiyyətin aralıq xarakteri müşahidə olunsaydı. Onda heterozigot genotipli bitkinin öz-özünə tozlanmasından alınan nəsildə fenotip necə olar? Demək, yəni böyük A, balaca A çarpazlaşıb böyük A, balaca A-la. Böyük A-lar iki dənə böyük A, kiçik A və kiçik A-lar. Ona görə də biz burada deyəcəyik ki, fenotipə görə parçalanma, tutaq ki, irsiyyətin aralıq xarakteridir. Qırmızı, çəhrayı, bu da deyək ki, ağdır. Yəni, 1-2-1 nisbət olacaq. Testə baxırıq, yoldaşlar. Bəli, bəli. Xahiş edirəm, 11 şəklin qrupa yönləndirək, hansı həmkarda yoxdursa oradan baxsın, telefondan izləsin. Böyük A, kiçik A, böyük B, kiçik B. Belə bir sual verir bizə, böyük A, kiçik A. Fərqi yoxdur hamısını eləyək bunların. Əslində, qamet almağı bacarırıqsa, qaydanı düz gediriksə, kifayət edəcək, yazılışa fikir verəyim, böyük C, kiçik C. Buradan bizə deyir ki, azalma prosesin nəticəsində, yəni meyoz nəticəsində hansı genotipə malik hüceyrələr əmələ gətirə bilər? Yəni, söhbət bunun əmələ gətirdiyi qametlərdən gedir. Yəni, bu bizə 8 qamet verəcək. 8 qamet verəcək. Yəni, A bəndi baxmıram. Deməli, azalma nəticəsində hansı qamet əmələ gətirə bilər? Böyük A, böyük B, böyük C ola bilər, verməyib. Böyük A, böyük B, kiçik C ola bilər. B-lər böyüklərdə axancaq. B-lər hər ikisi böyükdür. B-lər hər ikisi böyükdürsə, deməli, indi baxın orada. Məsələn, azalma nəticəsində iki variant mümkündür. Kiçik A, da qamitlərin hamısını yazmıram. Böyük B, kiçik C verib. Bir də verib. Böyük A, kiçik B. Burada da kiçik B olmadığı üçün Y variantı ola bilməz. Bəli, cavab B bəndi. Cavab B bəndi. Növbəti sual həll edək, bir dərsdə baxın bunlara.
İnsanın cinsiyet kromosomlarının hansı genlerinde baş veren mutasiyalar yalnız kişilerde üze çıxa bilər? Baxın, F, X'de de var, Y'de de var. Güzel sualdır. Deyir, insanın cinsiyet kromosomlarının hansı genlerinde baş veren mutasiyalar yalnız kişilerde meydana çıxa bilər? Deməli, bizə belə bir xətt verib, X kromosomu ilə əlaqəli. Yazıb burada, deyək ki, F nöqtəsi, L nöqtəsi. H ola bilər, məli. Bəli, M nöqtəsi, N nöqtəsi və S nöqtəsi. Y cinsiyyət kromosomu ilə isə əlaqəli bizə verib. Yenə F nöqtəsi, K nöqtəsi, H nöqtəsi, N nöqtəsi və S nöqtəsi. Deyir ki, baş verəcək mutasiyalar yalnız kişilərdə üzə çıxar. 4. F hər ikisində var. Sildim. Qadında da ola bilər, kişidə də. N ikisində də var yenə. S də ikisində də var. Və bəli müəllimə, K və H. Tamam, doğrudur. Belə bir sual verir bizə hörmətli həmkarlar. Hansı variantda verilən çarpazlaşmadan F1 nəslində alınan bütün fərdlər homozigot genotipli olar? Deyir ki, D variantı. Necə? D variantı. D variantı, bəli, mütləq, bəli, hər iki əlamətə görə resessiv fərd verib, ona görə də bütün fərdlər burada homozigot genotipli olacaqdır. Hörmətli həmkarlar, 6-cı suala baxıram. Deyir, erkək ilanın qametində autosom xromosom sayı N olarsa. Təbii ki, biz bildik ki, erkək ilan XX xromosom dəstinə malikdir. Düzdür mü? Sürünəndir. Erkək ilan. Eyni növdən olan dişi ilanın somatik üzərəsindəki xromosom müxtəlifliyi. Qamətində əgər autosom xromosom erkək ilanda X, N-dirsə, onda bunun qamətində cinsi xromosom N plus 1-dir. İndi dişi ilanda X, Y-dir. Və bunun somatik hüceyrəsində xromosom müxtəlifliyi N üstə gəl 2 olar. Çünki somatik hüceyrə deyir. Aydındır mı? Bəli. Növbəti sual. Deyir, böyük A, böyük B bizə genin quruluşunu verib. Böyük A, böyük B. Güvəni tam işləyəcəm sizlər üçün, hörmətli həmkarlar. Dərsi də yazıram. Kiçik A, kiçik B. Canlının AB genotipli qametlərin əmələ gəlmə ehtimalı 8%-dir. Yəni, kiçik A, böyük B, mənim vəsaitimdə də belə bir məsələmiz var idi. Bu 8%-dir isə. Onda müəllimlər, böyük A, kiçik B də 8%-dir, çünki bunlar crossing over nəticəsində yaranan qamətlərdir axı. Bəli. Və ikisi də bir yerdə bizə verdi 16%. 16. Onda deyir, AB genotipinə malik qamətlərin əmələ gəlmə ehtimalı. Onda böyük A, böyük B və kiçik A, kiçik B 100-dən 16 çıxanda 84% edir. Düzdür mü? Bunun da 42-si balaca A, balaca B-nin 42-si də böyük A, böyük B-nin payına düşər. Oldu mu? Hı. Aydın olur müəllimlər? Aydın. Keçirik 8-ci suala. 8-ci suala diqqət edin, Penn cədvəlin verib bizə.
Deyir, hansı genotipə malik olan toxumlarda inkişaf edən bitkilərin öz-özünə tozlanan fərdlərin hamısı homozigot olar. Bu, Bak, birinci homozigotdur. Böyük ağlar, böyük beylər. Düzdür mü? Bəli. 1, 6, 11, 16. Bəli, 1, 6, 11, 16. Yəni, hər iki əlamətə yani, görə resessiv fərdləri seçirik. Oldu mu? Bəli. Deyir, böyük ağlar. Təkrar yazacağım bunu. Böyük ağlar. Sonradan qoşulan əmkarlar da rahat bilsin. Kiçik beylər. Böyük C, kiçik C. Kiçik beylər. Böyük C, kiçik C. Böyük D, kiçik D. Genotipli fərd. Maksimum neçə tip qamet hazırlayar? Yəni, bax, bunu düsturu da yadımıza salmaq üçün, bəli, böyük A, kiçik A-nı yadımıza sallıq, monohibridi, iki üstü N-dir. Əgər homozigot fərdlər varsa, iki üstü N çıxılsın, M düsturundan istifadə edirik. Yəni, iki üstü 4-dən çıxıram 2. Deməli, bu 4 tip bizə qamet verəcək. Oldu mu? 4 tip bizə hörmətli əmkarlar. Heterozigotların sayı 13 eləyir də mənim. Bəli, bəli, 2 bəli. 2, 2 dənə heterozigot var. Bəli. Orada o da 2 4 edir. Aha. İndi 10-cu sualda bizə deyir ki, böyük A, kiçik A, böyük B, kiçik B tipli fərd deməli çarpazlaşır kiçik A-lar böyük B-lərlə. Yəni, böyük A, kiçik A, böyük B, kiçik B genotipli fərd çarpazlaşır kiçik A-lar böyük B, kiçik B ilə. Axşamınız xeyir, müəllim. Axşamınız xeyir olsun, müəllimə. Güvən nəşriyyatını işləyirik müəllimə. Kim idi daxil olan? Hökmə müəllimə, sizsiz? Yox, yox, mən törləm. Aha, güvən nəşriyyatını işləyirik testləri. 10-cu sualdır. Deyək, diheterozigot genotipli fərdlərin əmələ gəlmə ehtimalı neçədir? Təbii ki, bu bizə 4 dənə qamet verəcək. Böyük A, böyük B, böyük A, kiçik B, kiçik A, böyük B və kiçik A, kiçik B. Digər isə bizə kiçik A, böyük B və kiçik A, kiçik B verəcək. İndi görə diheterozigot hardan alınar? Birincidən alınmayacaq. Buradan alınacaq böyük A, kiçik A, böyük B, kiçik B. Böyük B, kiçik B. Buradan da alınmayacaq, buradan da. Və bax, buradan da verəcək bizə. Böyük A, kiçik A, böyük B, kiçik B. Deməli, 8 dənə fərdi alınıb. Bunun ikisi diheterozigotdur. Yəni, ikini 8-ə bölüb 100-ə vuracağım. 4-də 1, bu da 25% edər. Aydın oldu mu? Daha pennetim bunu tam yazmadım. Diheterozigot alınan ehtimallıqları yazdım. 11-ci suala baxıram. Bizə deyir ki, diploid xromosom dəsli canlının yönəldici cisimciyində Y cinsiyyət xromosomu yoxdursa, onda bu mütləq dişidir. Y yoxdur. Homogamettir. Və homogamettir. Bəli, gamettər də XX-dir.
Deməli, bizə verib drozofil milçəklərin, yəni qara bədən normal qanadlı drozofil milçəyin, qara bədən normal qanadlı böyük B, kiçik B drozofil milçəklərin çarpazlaşdırıb boz bədən rudiment qanadlı ilə, yəni böyük A, kiçik A, kiçik B-lər. Bu iki qamet verəcək, kiçik A, böyük B. Bu da iki qamet verəcək, kiçik A, kiçik B. Buradan da böyük A, kiçik B və kiçik A, kiçik B verəcək. Yəni birincini vururam buna. Bəli. Böyük A, kiçik A, böyük B, kiçik B. Sonra axırıncıya vur, 2 4-cü qamətə vururam, kiçik A-lar. Böyük B, kiçik B. Sonra böyük A, kiçik A, kiçik B-lər və kiçik A-lar, kiçik B-lər. Oldu mu? Və bizdən nə istəyir? Hansı hissəsini qara bədən rudiment qanadlı? Dörddə bir hissəsini. Bəli. Dörddə bir hissəsi qara bədən rudiment qanadlı olur. Ramazan müəllim aydın olursa, əz müəllim. Bəli müəllim, qulaq asıram, aydındır mənim. Yəni bax yazdıqca fikir verin, qorxmayın. Nə sertifikasiyada asan suallar düşəcək. İndi mən cərgə ilə hamısını işləyirəm. Hələ sizə time-ında bunu bəlkə işlədim. Təkrarda üzərindən gedəndə. Asan. Deməli, Hardy-Weinberg qanununa görə populyasiyada sərbəst çarpazlaşma zamanı genlərin nisbi tezliyinin zamandan asılılığı və bu asılı deyil. Deyir ki, Hardy-Weinberg qanununda sərbəst çarpazlaşma zamanı nəsildən nəslə keçdikcə genlərin nisbi tezliyi dəyişmir. Onda bəli. Yalnız resessiv genotipli qametlər əmələ gətirə bilər. Təbii ki, cavab Y-dən gedir 14-də. 3 əlamətə görə homozigot resessiv fərdləri verib. 15-ə baxıram. Bir somatik hüceyrəsinin nüvəsində xromosomların sayı həmin xromosom müxtəlifliyindən 2 dəfə çoxdur. Bir somatik hüceyrəsindəki nüvəsinin xromosom sayı. Deməli. Bəli. Xoruzda 78 xromosom var. Yəni 76 üstə gəl XX-dir xromosom. Düzdür? Xromosom müxtəlifliyi deyəndə 38 üstə gəl X. Yəni bunun 39 xromosom müxtəlifliyi var. Ona görə 78 39-dan 2 dəfə çoxdur. Söhbət xoruzun karyotipindən gedir. Deməli epistaz təsiri göstərir bizə. Böyük C, kiçik C, kiçik A-lar. D variantı mən. Bəli. D variantı. Ehtiyac yoxdur. Yoxdur. Nisbətli dəyişkənlik o deməkdir ki, bir gen bir neçə əlamətə təsir edir. Neçə testimiz var görəm ki, nisbədən. Hayır. 300 testimiz var. Hə, işte 184 200 dənə testimiz var.
Deməli, nisbətli dəyişkənlik bir gen bir neçə əlamətin inkişafına təsir edir. Məsələn, deyirik, tüksüz itlərdə tam inkişaf etməmiş dişlər olur. Barmaqlar arasında pərdə olan göyərçinin, deyək ki, ayaqlarında lələklər ayağında olur. Lələkləri vardır. Bəli. 18. Deyir, qeyri tam dominantlıq şəraitində qırmızı və çəhrayı çiçəkli gecə çiçəyi bitkiləri çarpazlaşdırıldıqda. C variantı 50% qırmızı çiçəkli bitkilər alır. 19-a baxırıq. Qeyri tam dominantlıq şəraitində hansı çarpazlaşmadan sonra iki cür fenotip üzə çıxar? F1 nəslini çarpazlaşdırdıqda. Ay, sağ ol. Olacaq. B variantı olmalıdır. B variantı. Yox. C variantı, müəllim. C. C variantı. Analiz B-də qeyri tam dominantlıqda 3 cür fenotip çıxacaq. C variantıdır. Aha. 20 insanın maddələr mübadiləsində baş verən bozğunluqların səbəbləri öyrənilir. Biokimyəvi. Biokimyəvi sulla, bəli. Maddələr mübadiləsi ilə biokimyəvi çevrilmələrdir. Heterozigot genotipi müəyyən edin. Nə var? Bəli. 22 autosom xromosomların sayı 44. 44 deməli. 23-ə baxın. 23-ü kim izah eləyər? 23, bir saniyə mən. 23-ü izah edir biriniz. Aha, 23 izah edən oldu mu? D variantı, müəllim. D variantı, bəli. 24. Crossing over baş verməyib, dominantlıq tamdır. Bəli. Neçə kombinasiya olursa, 2 burada, 2 burada 4. 4 kombinasiya olur. Bəli. Yəni, böyük A, böyük B, kiçik A, kiçik B. Hər ikisində. Yəni, hər iki əlamətə görə heterozigot fərqdir. 25. Rəngli ada dovşanlarının boz rəngli. Yəni, böyük C, böyük A genotipinə maliklər hamısı bozdu. Bir də, iki də, beş də. Oldu mu? Epistaz təsirdir, cədvələ fikir verin, hörmətli həmkarlar. Bizə deyir ki, hansı rəqəm və ya rəqəmlərlə boz rəngli ada dovşanların genotipi verilmişdir? Sonra, deyir, qeyri-allel genlərin qarşılıqlı təsirin mövcud olduğu halda. Böyük C, kiçik C, kiçik A. Mən bunu da cədvəlini qururuq, eləməli. Bəli, qurağın gəlin. Yoxsa ehtiyac yoxdur, o... Genotipli qara dişli dovşanlar, qara dişli dovşanlar, böyük C-lər. Bu qara dovşandır. Çarpazlaşıb... Kiçik seylər, böyük A, kiçik A genotipli dovşan. Erkək dovşanın çarpazlaşmasından alınan F1 nəslinin neçə faizini boz dovşanlar təşkil edir? Düzdür.
İndi baxaq görək, indi bunlardan nə alınır? Bu bizə verəcək iki qamet, böyük S, kiçik A və kiçik S, kiçik A. Bu da verəcək kiçik S, böyük A və kiçik S, kiçik A. Deməli, böyük S, kiçik S, böyük A, kiçik A bozdu. Düzdür mü? Böyük S, böyük A olan elə bir dənə bu olacaq. Ona görə 4 dənə fərd alırıq. Onun 25%-ini təşkil edəcək. 26 B bəndə. İndi bizə deyir, qeyri-allergenlərin qarşılıqlı təsiri. Yəni, söhbət epistaz təsirdən gedir. Mövcud olduğu halda. Qeyri-allergenlərin qarşılıqlı təsiri, yəni epistaz təsirdən söhbət gedir. Mövcud olduğu halda boz erkək dovşanla qara dişi dovşanın çarpazlaşması zamanı alınan nəslin neçə faizini ağ dovşanlar təşkil edir? Və deyir, erkək fərdin böyük S, böyük A genotipləri yaşama qabiliyyətinə malik deyil. İcazə verin, bunu həll edək. Deyirəm, gəl necə cədvəl qurmalıyıq? Bəli, gəlin qurağım. Bax, böyük S, kiçik S, böyük A, kiçik A. Böyük S, kiçik S, böyük A, kiçik A. Boz erkək dovşanla böyük S, kiçik S, kiçik A-lar çarpazlaşdırılır. Və bu bizə 4 dənə qamet verəcək. Böyük S, böyük A, böyük S, kiçik A, kiçik S, böyük A və kiçik S, kiçik A. Digəri isə böyük S, kiçik A və kiçik S, kiçik A. İndi hörmətli həmkarlar, biz bununla Pennet cədvəlin quraq. Və sizə deyir ki, erkək dovşanın SA qametləri yaşama qabiliyyətinə malik deyil. Erkək dovşan bu idi. SA, SA çıxdım. Baxıram buna. Böyük S-lər, kiçik A-lar. Bu nə rəydədir, kim deyər? Böyük S. Rəngləri kim sayar? Kiçik A-lar. Böyük S. Yox, böyük S yox, üzr istəyirəm. Bu kiçik S-dir. Kiçik S-lər. Böyük A, kiçik A. Və kiçik S-lər, kiçik A-lar. Deməli, bozdu. Boz rəng. Təkdə böyük S-lər olanlar. Qara olur. Qara rəng. Qara rəng. Qara rəng. Təkcə böyük A və böyük əlsiz olanlar da ağdır bunlarda. Düzdür mü? İndi bizə nə deyir? Neçə faizini ağ dovşanlar təşkil edir? Deməli, 2 böl 6. 2-ni 6-ya verəcək. 2-ni 6-ya. Bu da düşəcək. 33.3 vur 100. 1/3 onu 3-ə böləndə də 33.3%. Növbəti sual da yenə epistaz təsirdir. Lazım deyil. 29-a baxıram.
İnsanda deyir genom mutasiya hansı üsulla öğrenilir? Genom. Sitogenetik. Sitogenetik üsulla. Çetirin növbətiyə. 30'u kim izah edər? 30. Deyir ki, bunlardan hansı hansıları F1 nəslində birin bir, dört dənə birin birə nisbətini verir. Bəli. Burada bu analiz edici çarpazlaşmadır da deməli müəllim. Bəli. Burada 3 var, 3. 3'ü bəli götürərəm. Bir də 2 var. Yox, İki yox, yox, səhv dedim. 3 var, bəli 3. Yalnız 3'dür da elə. Bir də 1'ə bax. 1. Yeniden, yani her kelamete göre homozigot fərd, ister dominant kelamet olsun, ister resesiv elametin o homozigot verildiği olsun, mütləq bir-bir nisbət alınır. Çünkü bir gamet alınır ve alınan gametlere de o vurulur. 31. Tam olmayan dominantlık şəraitində çəhrayı çərdi gedəcəyi biçilərinin çarpazlaşmasında F1 nəslində deməli, alınacaq çəhrayı, qırmızı və ağ rənglilər. 32-ni oxumuram, 33-ə baxaq. Deyir, Down sindromlu kişinin 23 ədəd somatik hüceyrəsində cəmi neçə cinsiyyət xromosomu olar? Cinsiyyət xromosomu dəyişmir axı, Down sindromlu da. Birində də bir cinsiyyət hüceyrəsində 2 dənədir. Bəli, 23-ü vuracam 2-yə, 46 dənə. Bəli. İndi bax 34-ə baxın. Bir canlının bir somatik hüceyrəsinin nüvəsindəki xromosomların sayı həmin hüceyrənin xromosom müxtəlifliyinin sayından 2 dəfə çoxdur. Söhbət yenə də xoruzdan gedir. Bəli. Dişi və erkək fərdlərin hamısının xromosom müxtəlifliyi eynidir. Bal arısından gedir. Partenogenez var. Bal arısından gedir söhbət. Bəli. 36-nı oxumuram, 37-yə baxaq. Kim öyrənmişdim, mələ irsən keçmən qanun Morgan. Ada rahat sualdır. 37. Sxemdə X, Y və Z qeyd edilib. Şəxslərin genotipini müəyyən edin. Deməli X 4-cü qrupla. Deməli 0. Hansı qrup olub ki, həm 2 alınıb, həm 3 alınıb? Söhbət X-in genotipi olacaq nə? 1-ci qrup. X 1-ci qrupdur məlum. Bəli, onda Y-də olacaq 2-ci qrup elə. Çünki 2 ilə 3-ü çarpazlaşdıranda bütün qan qrupları alınır. 2 amma heterozigot olacaq. Bəli. 2 heterozigot çünki 0-0 da var orada. Neçənci variant oldu? E variantı. Otuz səkizinci sual. Çarpazlaşdıracaq da müəllim indi onları. Bəli, çarpazlaşdırıb nisbət alacaqsınız. 3-3-sə budur. Bəli, 39-dur, 40-dır. Yəni bunlar aydın məsələdir da. 41-ə baxalım. Çarpazlaşdırıb nisbətləri tapasınız. 41. Qadın orqanizminin 10 dəri hüceyrəsində cəmi neçə X cinsiyyət xromosomu olar? 20 olar da, çünki bəli, 2 dənə X var qadında, əlbəttə ki. Baxırıq 42-yə.
Toyuqda yetişmez zonasına daxil olmuş 9 ilkin böyük hüceyrədən bölünmə nəticəsində əmələ gəlmiş qametlərdən 4-ünün X xromosomlu olduğu nəzərə alınarsa. Dördünün X xromosomlu olduğu nəzərə alınarsa. Dördü X-sə, 5-i də Y-dir, Y qametidir. Bəli, onda deyir, neçəsi xoruz ola bilər, elə x-lərdən xoruz yaranacaq. Ona görə elə 4-ü xoruz olacaq. Toxumların rənginə görə heterozigot genotipdə olan tetraploid noxud bitkisində qamətdə maksimum yaşıl rəng geni ola bilər neçə? Gözəl sualdır. 43. Tetraploidisi 2, bəli. İndi deyir heksaploiddir. 3 olacaq. 3. Diploid da bir dənədirsə ona görə tapırıq. Bəli, deməli. Bəli. 45-i kim izah edər? 44-də neçə oldu müəllim? Zəhmət olmasa bir də deyim. 44-də 3 oldu. Heksaploid isə toxumun rəngini müəyyən edən 3 dənədir. Tetraploid olanda 2 idi. Qırx beşə baxırıq. Burada crossing over yoxdursa 2 dişidə 2 də erkək qamet verir. Bu 1-2-nin 1-ə nisbətidir da hər ikisi elə bil. Niyə? Yox. Nə dedim? 3 genotipdir, 2 fenotip. 3-ün 1-ə. Yox, düz deyirsiniz. Gözləyin. Bax, böyük A C variantıdır. Yox. Yox, B. Böyük B, kiçik B. Bu da yenə. Böyük A. Anı bu muşka. Böyük A. Kiçik A. Böyük B, kiçik B'dir. İlişişdirsə bu verəcək A, B. Bu da verəcək balaca A, balaca B. Bu da eynən böyük A, böyük B və balaca A, balaca B. Alacağım. Böyük A, kiçik A, böyük B, kiçik B. Sonra alacağım. Böyük A'lar, böyük B'ler. Qabağa bunu yazaydım. Gerek farkı yoktu. Sonra alacağım. Böyük A, kiçik A, böyük B, kiçik B. Ve nihayet alacağım. Kiçik A'lar, kiçik B'ler. Fikir verirsiniz mi müəllimlər? Və buradan da belə qənaətə gəlirik ki, bax, böyük A, kiçik A, böyük B, kiçik B 2 dənədir. Bunlar da ayrıdır. Həm fenotip, həm də genotipik nisbəti 1-2-1 olur. C variantı. Bəli. İlişkil olan bu genotiplərin sayı, fenotiplərin sayını bərabər olur. Bəli. Yəni artıq deyək nədir? Genetikanı hər bir həmkar sərbəst yazmağı bacarmalıdır. Deyir çarpazlaşma zamanı yenə hər kəlamətə görə BB genlərini daşıyan fərdlər salamat qalarsa. Bax, bax, gözəl sualdır. Yalnız kiçik B genlərini daşıyan fərdlər salamat qalarsa neçə fenotipik qrup alınar? Gəlin bir növ təkrar olsun deyə elə belə də bir yazaq. Böyük A'lar 2 dənə böyük A, kiçik A, kiçik B'lər. Kiçik A'lar üzr istəyirəm. Kiçik A'lar. Və bunu çarpaz vurarıq. Böyük B'lər 2 dənə böyük B, kiçik B və kiçik B'lərə. Test penneti qurmaq üçün. Yəni aldım birinci böyük A'ları vururam B'lərin hamısına. Böyük B'lər,
2 dana böyük A'lar, böyük B kiçik B, böyük A'lar kiçik B'lər. Sonra deyirəm 2 dana böyük A kiçik A, böyük B'lər. 4 dana böyük A kiçik A, böyük B kiçik B. 2 dana böyük A kiçik A, kiçik B'lər. Kiçik A'lar, böyük B'lər. Sonra deyirəm 2 dana kiçik A'lar, böyük B, kiçik B. Və kiçik A'lar, kiçik B'lər. İndi bizə deyir ki, hörmətli həmkarlar, yalnız BB genlərini daşıyan fərdlər salamat qalarsa. Yəni, salamat qalan fərdlərimiz onda bizim hansılardır? Bax, biri budur. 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 Neçə fenotipik qrup alınar? Deməli, sarı qırışıq. Sarı qırışıq. Nədir? Yaşıl qırışıq. Yəni, 2 dənə fenotipik qrup alacağım burada. Oldu mu? 46. Aydın oldu. 4 dənə, 4 ədəd alındı. Bəli, mənim. 4 ədəd alındı, 2 fenotipik, fenotipik qrup alındı. Yəni, məqsəd odur ki, yazılışları yazdıqca fikir verin. Müəllimlər, aydın olur sizə, hamıya. Sevda xanım, Səidə müəllimə, Səmayə müəllimə, Müşfiqə müəllimə. Məndə də necə? Löfə açıq görmürəm löfə. Təkrar üzərinə vurun, löfənin yerinə düzələcək. Növbəti sual. Deyir 25-25-25-25-dirsə, onda hər iki əlamətə görə heterozigot fərdi çarpazlaşdırmalıyam hər iki əlamətə görə homozigotla. Nə variantı? Nə variantı? Y variantı. Y variantı, bəli. Biri heterozigotdur, hərəsində olar. Deməli, gəlin 49-a baxağın. İlkin dişi cinsiyyət hüceyrəsi, ilkin erkək cinsiyyət hüceyrəsi. Yumurta hüceyrə və spermatozoid əmələ gətirib. Zigot yaranıb, rüşeyn və yetkin heyvan orqanizm. Kombinativ dəyişkənliklər üçün deyir, hansı mərhələ material verir? Birinci mərhələ, yəni kombinativ dəyişkənlik irsi dəyişkənlikdir, yadınızda qalsın, irsi dəyişkənlikdir. Və kombinativ dəyişkənlik üçün o mərhələ material verər ki, orada belə deyək, meyoz prosesi geçsin, haploidliyə olsun. Xəsingo verə görə də o. Bəli. Yenlərdən... Bəli, 50 də oxşardır, 51-ə baxalım. Erkək fərdlərində heterogametlik müşahidə olunan canlıda autosom xromosom müxtəlifliyi 6-dırsa, onda bu canlıda hansı qametlər əmələ gələr? Təbii ki, autosom xromosom 6-dırsa, 6 üstə gəli 2, 6 üstə gəli Y əmələ gətirəcək. Oldu mu? Bəli. Dişi fərdlərdə heterogen heterogametli müşahidə olunarsa. Müəllim, təlimdəyəm mən. Hə, çıxım yığıram sizi. Yaxşı, çıxıram elə biraz. Deməli. A variantı isə. Neçəyə baxıram? 52 A variantı cavab. 52 cavab A variantı. Aydın. Modifikasiya dəyişkənliyi 53-ə baxıram.
variant olacaq? Nə variantı? 52 C variantı modifikasiya edəcəyik. Sonrakı nəsil ötürür. D variant olar. Modifikasiya dəyişkənliyi sonrakı nəslə ötürülmür. Məncə bəli, qeyri-irsi dəyişkənliyidir, sonrakı nəslə ötürülmür, əlbəttə ki. Heç oldu müəllim? 53-də C variantı. 54-ə baxırıq. Hansı variantda verilən çarpazlaşmada F1 nəslində alınan bütün fərdlər heterozigot ola bilər? Ay, nə sual elədik? 54. Sadə sualda da aydın məsələdir. D variantı. Böyük A'lar, kiçik A'larla çarpazlaşanda hamısı heterozigot genotiplidir. 55-ə baxıram. Albinosluq 54-də nə oldu mənim? D variantı, D. D, hə. 53-də nə oldu mənim? 53-də D, 53-də C. Deyir modifikasiya dəyişkənliyi, təbii ki, modifikasiya dəyişkənliyi qeyri-irsi dəyişkənlikdir də. Demək 55-i oxuyuram. Albinosluq dəri, tük və gözdə pigment olmaması nəticəsində əmələ gəlir. Albinosluq geninə resessiv əlamət görə heterozigot kişi ilə albinos qadının evliliyindən, yəni kişinin genotipi budur, qadının da genotipi budur, albinosdur qadın. Elə özü də alınacaq. Albinos uşaqlar 50%-dir, bəli. Oldu mu? Sonra? Bəli. 56-ya baxırıq. 56-da B, drozofil. Somatik mutasiyalar nəslə irsən keçə bilməz. Bitkilərdədir bu somatik mutasiya, yadınızda qalsın. Bitkilərdədir. İndi baxın, 57-yə baxın, bizə belə bir genotip verib. Bax, bu şəkillər sizi çaşdırmasın, ha. Böyük A, böyük B. Kiçik A, kiçik B. Deyir ki, bu genotipə malik fərdin. Bu genotipə malik fərdin. İki növ qamet əmələ gətirməsinin səbəbi nədir? Krosingover baş verməmişdir. Krosingoverin olmamasıdır, bəli. 58-ə baxırıq, 60-a qədər işləyək müəllimlər. 58. Dişi fərdin AB tipli qametini yaşama qabiliyyətinə malik olmazsa, deməli, erkək fərdin genotipi böyük A'lardır. Böyük B, kiçik B-dir. Dişi fərdin isə genotipi. Böyük A, kiçik A, böyük B, kiçik B-dir. Dişi fərdindir bizə 4 dənə qamet verəcək təbii ki. Olacaq böyük A, böyük B, böyük A, kiçik B. Kiçik A, böyük B və kiçik A, kiçik B. Erkək fərddə 2 qamet verəcək bizə. Deməli, böyük A, böyük B-ni yazıram dişi fərd üçün. Böyük A, kiçik B-ni yazıram. Bir də kiçik A, kiçik B-ni yazıram. Çünki kiçik A, böyük B bizə deyir ki, yaşama qabiliyyətinə malik deyil, düzdür. Erkək fərd də bizə verəcək böyük A, böyük B və böyük A, kiçik B. Nəsildə deyir, genotipüzdə parçalanma. Necə bu, hansı nisbətdə ola bilər? Böyük A'lar, böyük B'lər. Böyük A'lar, böyük B, kiçik B. Böyük A, kiçik A, böyük B, kiçik B. 2, sonra 4 dənə 1. Bəli, tələsmə. Bilmə
demək olmaz hələ. Böyük A'lar yazmışsa başqa məsələ, amma şifahi deməyək. Böyük A, böyük B, kiçik B. Böyük A'lar, kiçik B'lər və nəhayət kiçik A'lar, kiçik B'lər. İndi hörmətli həmkarlar, deyir genot büzdə parçalanma hansı nisbətdə baş verə bilər? Gəlin baxaq. Deməli, böyük A, kiçik A, böyük B, kiçik B'dən bir dənədir. Böyük A'lar, böyük B, kiçik B'dən iki dənədir. Yazıram iki. Qoşa nöqtə. Böyük A'lar, böyük B'lərdən bir dənədir. Böyük A, kiçik A, böyük B, kiçik B bir dənədir. Bunların da hərəsindən bir dənədir. Bir, bir. Sual var. Yox, müəllim, mən də elə aldım. 2, 1, 1, 1. Hamı bir, mən elə aldım. O birisi 59 da elə onun kimi. 59'da da eyni qaydadır. Deyir ki, erkək fərdin AB tipli qametləri yaşama qabil edə. Burada fenotipik nisbət deyir. Gəlin bunu deyəyim sizə izahlı. Deməli, erkək fərdin böyük A, kiçik B. Deməli, böyük A, böyük B-miz yerində. Kiçik A, böyük B-miz də yerində. Bir də kiçik A, kiçik B. Yəni, erkək fərdin böyük A, kiçik B qametini ləğv elədim. Burada da balaca A, böyük B və balaca A, balaca B-dir. Böyük A'lar, böyük B'lər. Kiçik A'lar, böyük B'lər. Kiçik A'lar, böyük B, kiçik B. Böyük A, kiçik A, böyük B, kiçik B. Kiçik A'lar, böyük B, kiçik B və kiçik A'lar, kiçik B'lər. Hər birinin elə rəngin filanında verə bilərsiniz. Gəlin belə edək. Gəlin bir-bir elə bunların rənglərin qeyd edək. Sarı hamar. Yaşıl hamar. Yaşıl hamar. Yaşıl hamar. Sarı hamar. Yaşıl qırışıq. İndi fenotipik nisbətimiz 3 dənə yaşıl hamarım var. 3. 2 dənə sarı hamarım var. 2. 1 dənə də yaşıl qırışığım var. 1. Oldu mu? Demək 3-2-1 nisbəti. Nəhayət sonuncu sualımız. Deyir ki bizə toyğun yumurtalarının yetişmə zonasına daxil olmuş en sayda hüceyrədən meyoz bölünmə nəticəsində əmələ gəlmiş yönəlici cisimliklərdən 8-i X xromosomu daşıyırsa neçə qamet X cinsiyyət xromosomlu olar? Yəni yetişmə zonasında toyuqda birinci bölünmə və ikinci bölünməni yazıram. Və sizə deyir ki, yönəldici cisimciklərin 8-i X cinsiyyət xromosomu daşıyırsa, 8-i, deyək bu X-i X deyirəm bura. 2-n 8 olar, məlum. Necə? 2-n çıxaq 8, 2-n çıxaq 8. Aha, tələsmə, bəli. 8-i X, neçə qamet X cinsiyyət xromosomu daşıyar? Yönəldici cisimciklərdən 8-i X daşıyırsa. Deməli, bunun biri X-di, biri Y-di. Yenə bunun biri X, biri Y-di. Düzdür.
İndi buna x desem, buna y, bu x, üzr istəyirəm. Bu y'dirsə bu x'dir. Bunda bir x bir. Buna da x desem bu y olacaq. Bunda bir yenə x, bir y. Yöneldi dizimlilerden 8'i x kromosomu daşıyırsa. 1, 2, 3. Düzdü mü? 3'ü x kromosomu taşıyanda 3'ü. Deməli, ikisi 200 elə ki, daxil olub yetişməz onasına. 3 yönəldi isimci daxil olanda. Və 8-i daşıyanda bir dəqiqə. Bir saniyə. Əmələ gəlmiş yönəldi isimciklərdən 8-i X kromosomu daşıyarsa neçə qamet X cinsiyyət kromosomlu olar? Bəli, bəli. Deməli 3-ü X daşıyanda 3-ü. Bir qamet X kromosomlu olur. En sayda da hüceyrədən təşkil olunub. En sayda hüceyrə daxil olub. En sayda hüceyrə daxil olub, en sayda. Deməli 3 dənə yönəldi cisimci x olarsa, onda 1-dir. 1-dir. Deməli biz hə də 2 hüceyrə daxil olur. Bunlara mən 2n deyirəm, ondan 8-i çıxıram. 2n deyirəm, ondan 8-in deyirəm. Yəni, en sayda hüceyrədən, deyək ki, en sayda hüceyrədən hüceyrə daxil olursa... 4n olur, bəli. Bəli, 4n olur. En sayda hüceyrə daxil olanda 4n olur, bəli. Onun da ikisi x-a, ikisi də y olur. Yönəldici cisimciklərlə birlikdə qamətlərdə 2x, 2y. Bunun da 8-ini verir. Demək ki, x-dan da 8-ini çıxaram. Bu da eləyəcək qamətinin sayı. Bəli. 2x. Növbəti, demək. Bəli, bir sual verim. Buyurun. Mənim, belə bir şey yazmışam. Bilmirəm, bu düzdür mü, yoxsa yox. Heyvanlarda anafaza mərhələsində, bitkilərdə telofaza mərhələsində bölünmə gedir. Bu fikir düzdür mü, müəllim? Düzdür. Düzdür. Səbəbi də bunların xarici qılaflarının möhkəm olmasıdır bitkilərdə. Onu odur. Bəli. 11-ci sinifin biologiya kitabında da onları qeyd edir. Müəllimlər, deməli biz nə edirik? Əvvəla icazə verin videoda.